Annem ne çok sevdim seni. Bak şu. Ben istediğimden de çok sevdim. Sen onu hoş baktıysan. Açığımı diyeyim ki belki o benimle bile hoşbakt olabilmezdi seni. Evladına diyorum ki ayırma. Ne olur gel efsanen dalım senin için. Qoy o sənin birinci xanımın olsun, mən ikinci. Əl-ələ mürək yaşayaq. Deyir, yox. Yox. Yox, Zümin. Mən sənin səadətinə şərik çıxa bilmərəm, bacı. Sən gözəl insansan. Hər qadın ürəyi elə şeyləri götürə bilməz. Mənə nə lazımdır? Mənə onu görmək, səsini eşitmək səadəti bəs. Tanrıdan daha heç nə istəmir. Elmətdən də kədiniz kəsiləndən sonra bəs necə oldu ki sən birdən-birə qeyb oldun əfsanə? Qalsaydın bəlkə? Yox. Qala bilməzdim səni. Elmətdinin özündən asılı olmayaraq arada o boyda məhəbbət olmağına baxmayaraq təhqir elədiyi qadın qürurum qoymadı qalam. Ondan incidim, küsdüm, hər şeylə vidalaşdım. Ürəyimdə özümü çayə atıb məhv eləmək qərarına gəldim. Helak edemek istiyorsun. Sen kimsin Aykala? Allah seni hayatla yitirdi. Sen olmasaydın ben özümü çaya atıp öldürmüştüm. Hay Allah sana kurban olum. Sen ahi göçü geçen kızsan Aykala. Bilirəm sənə dərd üz verib. Axı özünü niyə həlak edəmək istəyir? Ay xala. Mənim dərdim böyükdür. Çox böyükdür dərdim. Özümü öldürmək istəyirdim. Ay. Aşma dönüm ay gəl qızım. Adam da özünü həlak edir. Adam. Gərək səbirli olsun. Səbirli olmaq mən, lazımdır bala. Mən hərə verdim. Bilmədiyim işte, görmədiyim bir adam. Ben onun kardeşini sevdim. Dur gedek bize, dur. Bak, ben seni saklarım. Eğer senin hiç kimin yoktursa, hiç kez seni itirip aktarmayacaksa, kalarsan bize. Dur, dur bala gedek. Dur gedek, benimle kalarsan. Kurban olarım sana. Gel, gel gedek, götürelim.
gedir. Ah belə. Ha, sağ ol. Sen de benim kızım. Siz sorarsınız arkadaşlar. Eh, biz de bu şehirde garip kimiyik ay baba. Bəs bu oğlan? Bu oğlan benim nevemdir. Şahin. Gidin, gidin başına.
Niye bana beni azaplar verirsin? Ben de günah etmişim. Niye beni böyle cezalandırırsın ya? Artık gitme. Bir tek gitme. Ondan Reyhan haladan ayrılma. Benim için çok çetin. Ama belki senin burada hatırın ne deyip? Yok yok, ne danışırsın? Ben sizden yerden göğe canım. Ölümün pençesinden xilas edin. Ben sizi hiç vaxt unutmayacağım. Ama gitmeliyim. Dün radyoda sesini işittim. Şiir okuyordu. Mütlak gidip onu tapmalıyız. Kızım, size Allah'a tavşıracağım. Bizi yattan çıkartın kızım. Selamat kal Şahin. Yok Şahin. Yani yakışı yok. Bizi yattan çıkartın. Adam da hiç onları yattan çıkaramaz. Şahin. Şahin. Sağ ol. Şahin. Yok Şahin. Gitme. Şahin. Git maşın yoluna gider, onu yola sal. Allah. Seni tapacağım efsane! İşidirsen... Efsane... Neçi yıl geçmesine bakmayarak... Şahin'in sesi... hele de kulağlarımdadır. Sizi işitirim. Ben sizi yakışı tanıyorum. Bir şair ki. Ama siz beni tanımadınız. Tanımıram, tanış olarak. Ben Şahin'im. Aha. Şahin? Nasıl Şahin? Aa, dayan. Reyhan Kalan'ın neresi Şahin? Bela ağa. Ben o Şahin'im.
Yəqin əfsanə. Əfsanə xanım, sizə hər şey danışıb. Hə, danışıb. Çox sağ olun ki, əfsanəni xilas eləmişsiniz. Yaxşı. Bəs bizim evi haradan tapdın? Mən burada, Darülfünündə oxuyuram. Dörd ildir ki, əfsanənin sorağındayım. Axır bir gün, iki ay bundan qabaq, siz Darülfünündə tələbələrlə görüşüb çıxanda düşdüm dalınızca. Evinizin yerini bilirəm. Bilirəm, bu ədəbsizlik ancaq mən məcburum. Sonra kənardan əfsanəni gördüm. Danışmağa cəsarət eləyə bilmədim. Axırda qərara gəldim ki, sizin yanınıza gəlim. Bir böyük qardaş bilib, yanınıza gəlmişəm, ağa. Əcəb eləmsən, Şah. Mən sənə işləyəm. Mən heç bilmirəm necə deyim. Ancaq xahiş edirəm, məni qınamayın, ağa. Vallahi mənim bundan başqa çıxış yolum yoxdur. Ona görə də məcburam. Mən əfsanə üçün gəlmişim, ağa. Mən hər şeyi bilirəm. Bilirəm ki, siz onu sevmişsiniz. O sizin ilk məhəbbətiniz olub. Ancaq sizə qismət olmayıb. Neynəmək olar? Qismət beləymiş yəqin. İndi sizin ailəniz, uşağınız var. Xoşbəxtsiniz. Mən bilirəm ki, siz əfsanəni alan deyilsiniz, ağa. Mən onu çox istəyirəm. Onsuz yaşamaq mümkün deyil mənə, ağa. Qurban olun, məni düzgün başa düşün. Mən... Cəsarətim xoşuma gəlir, Şah. Kişi gələk öz səadəti uğrunda vuruşsun. Məhəbbət yolunda çalışsın. Susmasın. Mən bir dəfə susmuşam. Əziyyətini də çəkirəm. Hələ bundan sonra da çəkəcəyəm. Mən onu xoşbəxt eləyərəm, ağa. Elə bilin, qızınızdır, bacınızdır, qohumunuzdur. Bir axsaqqal olun, düşün qabağa. Bizi bir-birimizə qovuşdurun. Xeyr dua verin. Savab sahibi olarsınız, ağa. Yaxşı, yaxşı. Sakit ol, sakit. Əfsanə, gör bizə kim gəlir. Kim? Sağ ol, sən. Reyhan anam necədir? Yaxşıdır. O mənə tapşırmışdı ki, şəhərə gələndə səni tapam. Simin, bax, haqqında söz elədiyim Şahin budur. Maşallah, yeki kişi olun. Xoş gəlmişsin Şahin qardaş. Sağ olun, xanım. Yaxşı xanımlar, bir çay hazırlayın. Bu saat baş üstə. Əyləş. Geç əyləş. Sənin üçün gəlmişdir, sən. Mənim üçün? Bir axsaqqal olub, qabağa düşür. Pis oğlan deyil. Gəl sən ona... Elmi. Bilirsən ki, mənim yer üzündə səndən başqa kimin kimsəm yoxdur. Dünyada yeganə sevincim, təsəllim, xoşbəxtliyim
seni görmek, senin sesini işitmeydi. Bilirim ki çok yaşamayacağım. Ehdilemişim ki kabrine senin çiğninde gidin. Gideceğim de. Ama senden son hayşim var. Senin bile bir sözüm var. Ayrılığı var. Sonu şirin bir sağ. Ayrılığı var. Sonu yokmuş ayımın. Ah, bu sözleri benim sine taşıma yazdırırsan. Son bireyim budu elmi. Diyesin benim sözlerim efsanenin hatırına değdi. Bağışlar dumanlandı. Öyle bir ruhu bedenle uçtu. Hatta vesiyetini de eledim. O şiirimi hardan tapıp ki dedi bu misraları baş taşımın üstüne yazdırırsın. Yəqin efsaneli mahnılar kitabından okuyup oradan ezberleyip. Görünür hələ də mən ürəyindən çıxmamışam. Hələ də ümidini itirməyib yazıq. Görünür Şahinə də ürək verməyib. Amma Şahinə lap rəhmim gəlir. Sevir. Çox sevir onu Şahin. Deyəsən məndən də çox sevir. Müsibətdir ki, mən düşmüşəm. Əfsanəni nə ata bilirəm, nə tuta bilirəm. Götürürəm, əlimi yandırır. Götürmürəm, yaşaya bilmirəm. Verim onu Şahinə. Necə verim? Necə verim sevdiyimi bir başqasına? Verməyim, bəs nə olsun? Yox, onu gözdən qoymaq olmaz. Özünü həlak eləyəcək o bədbəxt. Gərək simini tapışırım ki, onu tək qoymasan. Demək belə elmi, sən məni heç sevmirmişsən. Sən məni sevsəydin, deməzdin, gəl səni verim Şahinə. Mən neçə ildir sənin dönüklüyündən inciyib, səndən qaçsam da, gecədə, gündüzdə, yuxularımda da həmişə sənə doğru yürmüşəm. Dizin-dizin sürünmüşəm, istəyənlərdən üz çevirmişəm, sənin xəyalınla yaşamışam. Səni tapanda da sevinmişəm ki, nəhayət qalan ömrümü sənə baxa-baxa, səsini eşidə-eşidəyə yaşaya biləcəm. Qapında nökər olacaq. Arvad uşağının qulluqçusu olacaq. Təki sən gözümün qabağında olasan. Amma sən bunu da mənə çox görürsən. Daha bu murdar dünyada yaşamağın bir mənası yoxdur. Ölmək, bu əzablara dözməkdən min dəfə yaxşıdır. Gözlərini aç elmi. Qoy sənə bu axırıncı gün doyunca baxım. Bu gecə sənin qonağının. Sabah artıq sən məni görməyəcəksən elmi. Doğrudan da dünyaya bədbəxt gəlmişsən. Tanır sənin qədrini bilmədiyi kimi.
Elmettin de senin kadrini bilmedi. Bu dünyada menden yadigar diyesen, ele bir sen kalacaksın. Elmettin beni yaşada bilmedi efsane. Ama sen yaşadarsan. Güzel insan yatır. Necə də məsum sifəti var ilahi. Allah səni xoşbəxt eləsin. Sən hər cür xoşbəxtliyə layıqsan bacım. Mənim adaşım. Mənim əzizim bana. Mən səni çox istəyirəm. Vah, çox. Mən də səni çox istəyirəm. Dur, giyin. Dur. Gidecek şehre gezmeye. Hem durma alacağım seni hala. Sonra sabah ben gideceğim balam. Hara? Uzağa benim balam. Uzağa. Ben seni bırakmayacağım hala. Can balam. Yine böyle hara hazırlaşırsınız ha? Efsane balamla şehre bir başmak seyrine çıkmaya hazırlaşırız. Balama dondurma alacağım şehirden. Hara. Çok mu gezdireceğim efsanemi? Ha, gelin gezin. Ben yorgunum, biraz da yatım. Yat Sivin, benim güzel efsane. Ah, başına da bunu bırak. Anaya sağ ol, değil mi? Sen öpürüm, gitmez. Giyin. Sağ ol Sivin. Evet. Sen beni tanımasan da olar, ağa Elmettin. Ancak ben seni yaxşı tanıyorum. Senin sesin bana tanış gelir. Bəli, ben seninle bir defa telefonla tanışmışım. Efsane hakkında danışan sendin mi? Bəli, daha bundan sonra sen hiç kime bir söz diyebilmeyeceksin. Seni zərifa çıxandırıyorum, öyle mi? Bəli, bak bunu da ben sana açıq deyirəm, görürsən ki... Sen de alçaqsan, o da alçaqdır. Alçaq sen özünsən, çörəyi dizinin üstünde olan namərd. Elmi.
olmalı. Sen beni öz çiğnimde kabrinin aparmalıydın. Sen başıma da gülümün neler oldu ilahi, gülümün neler oldu. Allah'ım! Ama ben seni değilmişim Allah'ım! Anam! Ana! Ana! Tek kaldım benim babacı efsane. Yetim kaldım. Neçe iller gelip keçdi dünya. Yəqin indi sənin sümüşlərin də sürmə olub dünya. Amma mən bədbəxt hələ də yaşayıram. Ölərdim. Öldürərdim özümü. Yaşamazdım səndən sonra. Amma uşaq qabağımı kəsdi dünya. O bizim yadigarımız. Onu təkdənha qoyub getmək istəmədim dünya. Ürəyim gəlmədi. Sənin qəbrini də tək qoyub getmək istəmədim. Sən tək qalacaqdın. Axı, sənin qəbrinin yerini bilən, sənin qəbrini yaşadan yeganə adam mən qalmışam. Bir Nəcməddin bilirdi bunu. Bir də mən. Nəcməddin dözmədi. Səndən sonra yaşa bilmədi dünya. Salam Əbdül əmi. Ay salam oğlum. Necə oldu? Mənə təbrik elə bilərsən. Darılfında qəbul olundum. Doğrudan? Təbrik edirəm bala. Ay mübarəkdir, mübarəkdir. Mübarəkdir. Gözün aydın, təbrik edirəm. Gün o gün olsun ki, sağ salamasını oxuyub qutarasan. Alo, bu gül bizim həyatdə ən yaxşı güldür. Mən fikir vermişəm, Əbdül əmi. Sən bu güllərə çox qulluq edirsən. Alo, rəhmətlik dünya xanım bu gülləri çox istəyir. Nə? Rəhmətlik? Başa düşmədim. Əgər mənim anam yəni? Yox, mən deyirəm, yəni bəlkə də bu vaxta kimi ölmüş olar, ona görə deyirəm. Bilirsən, bala, o səni çox istəyirdi. Yox, istəmirmiş məni. İstəsəydi körpə vaxtımda Allah öbüdünə qorub getməzdi məni. Yaxşı, yaxşı, yaxşı. Gəl bu yaxşı gündə, xoş gündə qanımızı qaram. Yeməyin hazırdır. Get çörəyini, mən də bu güllərə su verib, indi gəlirəm. Get oğul. Emrəm. Niyə? Uşaqlarla görüşüm var. Yaxşı, Allah amanda. Tez gəl. Sən uzun-uzun illər keçəndən sonra bəlkə sümüklərində çürüyəndən sonra o dünyadan danışırsan.
seni çok seven, çok sevdiğine göre de öldüren Ağayı Necmettin de yoktu. Ben de kocamışam. Artık ömrüme az kalıp senin ve benim ciğer paramız maşallah büyüyüp iki kişi olur. Sensiz illerimde ben senin etirini ondan alırdım dünya. Ahır, benim ondan başka kimim var? Gözün aydın olsun dünya. Oğlum darifinle kabul oldu. Bugün benim bayramım. Kaş sen sağ olaydın. Kaş bunları öz gözünle göreydin. Dünya. Sensin Deli Cihan. Ha? Salam verim Aziz'im. Necesin? Zehirim var necesin, dert necesin. Hele utanmırsan bana Aziz'im de deyirsin. Senin ciğerini çıkartacağım. Ah ne olup Aziz'im? Ha? Niye böyle istemezsin? Al bir beni başa sal görüm ne olup? Bana bir görün. O terebe kız kimdi ki onunla keyfe kuşanmasa? Hansı kız? Ne ki? Özünü türkülüye vurma. Ben senin sedaqatine ile inanırdım ki hiç ağlıma da getirmezdim ki sen böyle eclaflar eləyə bilərsən. Axı bunu sənə kim deyib? Hansı eclaf deyib? Hiç olmasa kişiliğin çatsın düzünü boynuna al. Görürəm buna da kişiliğin çatmır. Sen alçaqsan. Benim gecem gündüzüm yok. Bu ses ananın sesi değil. Ha? Sen gelmişsin oğlum. Dönemli kurban olur. Ha, yok. De görün bu anam ananın sesi değil. Sen gel o sese kulak asın bir gün oğlum. Abdülham ananın sesi değil. Bana düzünü de. Ha. Rahmetliğin sesidir. Yine değilsen rahmetli. Ha? Axı mənim anam ölüb yoxsa sağdır? Yox, yox. Nə hal yoxsa almışsan, mənə düzülü de. Oğlum. Sən mənə bugün her şeyi danışmazsan, başa düşürsən həqiqəti. Yox, oğlum, yox. Yox, mən sənə heç nəyi danışa bilmərəm, başa düş. Ay, Nəcmətinə söz vermişəm ki, sənə heç nəyi danışmayayım, bala. Danışa bilmərəm. Her şeyi danışacaqsan. Danışmasan. Seni de öldürerim, özünü de. Ben sana katı sözünü deyirəm. Bu Valican kimdir belə? Lanete gelmiş. Komşuydu. Bəs hanı? Hanı? Bu lent yazısından sonra Ağayı Necmettin öldürttü onu. Sonra da dünyamı öldürdü. Elə mi? Bas, qəbri hardadır? Dünyanın qoşu əlaqəsini kimlər bilirdi? Səndən soruşam.
Ağayı Necmettin, o bir de ben. Allah sözleri de dün olur olsun. Oğlun yeganı sesiydi, yadigarıydı bana. Sessiz de lazım. Ne yedin oğlum? Sessiz de kalmasın bu dünyada. Benim anam yoktu. Benim anam olmuyor, olmuyor, olmuyor. Oğul. Oğul. Sen benim için çok acı etsin. Hem atam olursan, hem anam olursan. Oğul, o ki iş bu yere çattı. Ben gerek sana bütün hakikati danışam oğul. Benim bilmediğim daha hansı hakikat var? Var oğul, var. Kalır. Oğul. Sen... Benim oğlumsan, sen dünyadan benim gizli mehabbetimden yaranmışsan oğul, sen bizim yadigarımızsan oğul, sen benim oğlumsan. Thank you.
qibləgahının məzarı. Bu da anamın. Unutma bu yeri kızım. Unutma. Ne kadar ki ben sağam. Seni her gün bura getireceğim. Her gün. Ben olmayandaysa sen söz ver ki özüm bura geleceksen laf kocalanda da ancak bu yeri hiç vakit unutma kızım. Unutma. Bak kızım. Bu kıblegahının adını. Bu da ananın adı. Adlarıdır. Bak. Burada. Kıblegahının özünün yazdığı şehirde. Ayrılık var. Sonuç senin müsaldı. Ayrılık var. Sonu yokmuş. Ayama. Thank you.
Altyazı M.K.